sabahınız xeyir, əziz izləyicilərimiz. Bugün nə əlimin duzu rubrikasıdır, nə də idman rubrikamızdır. Bugün sadəcə bir söhbətimiz olacaq. Kiminlə? Azərbaycanımızın fəxri Rəsul Çınayevlə. Rəsul, sabahın xeyir, necəsən? Yaxşıyam, şükür. Siz necəsiniz? Sağ ol, yaxşıyıq. Nəhayət səni uzun müddət sonra tapa bildik. Bizlik bir şey yoxdur, çünki biz yəni Güləş Federasiya tərəfindən mətbuat katibi təyin olunub. Onun icazəsi olmadan biz yəni verilişlərə, intervyuları verə bilmirik. Əlbəttə ki, federasiya rəhbərliyi deyir ki, biz də çox güclü nəzarət edir ki, biz yarışlara hazırlaşırıq. Rəsul Çınayevi tanımaq istəyirik yaxından. Necə insandır? Nə bilim, mən öz haqqımda danışmaq xoşlamıram, tərifləməyi, nə bilim, beləyəm falan. Mən yalanı sevmirəm, düzgünlüyü daha çox sevirəm, qəşəng yeməkləri sevirəm. Asob dietik yeməkləri, belə məşq eləməyi sevirəm, rəqs eləməyi sevirəm, musiqi qulaq asmağı sevirəm. Ailəmi sevirəm, yəni cəmiyyət arasında olmağı sevirəm. Dövlətimi, vətənimi, xalqımı, hər şey. Onları da sevirəm. Ümumiyyətlə, mətbəxlə ara necədir? Mətbəxlə yaxşı da aram. Ən yaxşı pişirdiyin yeməkdir? Bizdə balakən, avar yeməkləridir bəzi xüsusi. Anam onları öyrədib mənə pişirməyə, onları pişirirəm mədəcəm. Məşələn, maxara var, maqaş deyirlər biz avar dilində. Bir çox insanların bildiyi bu qayğanaqdır. Pomidor yumurtadır, nəmi su pişirməyi xoşlayıram. Gün içində nə edirsiniz? Məsələn, nə yeyirsiniz, nə içirsiniz? Yarış hansı vaxtdadır, yarışa uyğun qrafik qururuq. Bəzən olur, məşqlər 2 dəfə olur, bəzən olur, 3 dəfə olur, bəzən olur, 1 dəfə olur. Bir yeməkdir, istirahət, yəni yatmaq. Yəni, bunlar üçü bir də yuxudur, bir-birini tamamlanmalıdır ki, elədiyin məşqin effekti olsun. Səhər məşqdən sonra gəlib yemək yiyib yatırsan, axşam məşqi saat 5-də, 6-da olur. Məşqdən sonra gəlirsən, yeyirsən, təzdən yatırsan. Əsas yarış qabağı günlərimiz belə keçir. Bu yarışın kürsəsindən düşən kimi öcə o birisi yarışa hazırlıq başlayır. İdman nəhayəti qısadır, çünki bu qısa müddətdə nə əldə elədin, bu sənin daimi ömürlük adın qalacaq. Mən xüsusən xoşlayıram. Bu balıq yeməkləri, dəniz məhsulları daha çox üstünlük verirəm. Sonra bütün bu məhsulları kənddən gətirirəm. Rəsul kompleksli insandır, yoxsa yox? Bəli, çünki mən hər addıma fikir verməyə xoşlayıram. Çünki fikirləşirəm ki, ətrafdan baxırlar hər şey. Yəni, öz istədiyin kimi hərəkət edə bilməsən. Gün getdikcə hiss edirəm ki, məhsuliyyət daha artır və bir çox şeylərdən uzaq olmaq lazımdır. Güləşə cəlb edən nə oldu sənə? Çünki bizim Balakən rayonu Qabaqçöl kəndində mən şəxsi məşqim İsmail Köpsev məşqlərə başladı. Bizim kəndimizdə yalnız güləş, Yunan Roma güləşi üzrə məşqlər vardı, ona da başladım. 9 yaşımda, məsələn, məktəbə gedəndə məktəb uşaqları ilə dalaşırdım. Məsəl üçün, bu normal bir hal, çünki məktəblərdə o yaşda uşaqlar dəcəl olurlar. Mən də o uşaqlarla dalaşan, görən mənim şəxsi məşqin evdəkilərimə deyir ki, bu uşağı göndərin idmana, bundan böyük bir idmançı olacaq. Davanı sevin bir misin? Uşaqlıqda ancaq artıq yadıma gəlmir, yəni xoşlamıram dava etmək. Mən də ki, mübahisə etməyi xoşlamıram. Görürəm ki, insan başa düşmür. O halda axırı davaya çevirir. Mən hələ insanı qoyub, onun ürəyincə olsun. Elə insanlar olub ki, bir müddət sonra məndən üzr istəyiblər. Qısqanc insansan? Mən qısqancam, məsəl üçün, bir neçə il əvvəl daha çox qısqanc idim. Amma gün getdikcə, o həmin qısqanclıqları aradan qaldıram. Çünki insanı ayrılığa gətirib çıxarır. Dost olsun, qardaş olsun, hər bir tərəfdən. Mən çalışıram ki, çünki insanları başa düşürmək, başa düşməyən insanların yanında nə işin var sənin? Kişilərin xəyanətinə necə baxırsan?
xəyanət kişi, yaxud qadın fərqi yoxdur. Bəzən kişilər özlərini haqq qazanır. Mən kişiyəm, mənə olar. Birinci özü fikirləşməyə də sənin xoşuna gələr, sən qadın sənə qarşı xəyanət eləsə. Hətta eləsən də onu bildirmək, çünki o bildirsə o qadın səndən soyacaq artıq. Ailə qurmuşsansa sən ailəyə sadiq qoyarsan. Gözəl xanım gördüyün zaman baxırsansa, bu xəyanət sayılır mı? Xeyr. Xəyanət qısqanclıq ondan gəlir. Niyə baxırsan? Niyə baxmırsan? Ola bilər təsadüfə baxasan, ola bilər ki, nəsə, bir gördün, ikinci də baxa bilərsən. O baxmaq o deməkdir xəyanətdir və yəni hər belə xırda-xuru şeylərə yəni fikir vermək lazımdır. Göz xəyanəti deyil. Göz xəyanəti artıq sözlərdədir. Söz xəyanətidir. Rəsul, hal-hazırda sevdiyin biri var mı? Var. Var. Hə. Yaxın zamanda xeyir iş var mı? Mən özü 9 yaşdan sevirəm. Güləş. Belə deyək, Rəsulun ürəyini ələ alan bir xanım var mı? Hal-hazırda yoxdur, yəni çünki qarşında yaşlılar falan var, hal-hazırda yəni elə bir fikirlər yoxdur. Bildiyimiz qədərli bir övladım var. Hə, 2 dənə. 2 dənə, maşallah, Allah saxlasın. Özəlləşdirmişəm, amin. Biri bacım qızıdır, biri 2 xalam qızıdır, onlar özəlləşdirmişəm. Amma sən baxırsan birinə. Mən baxıram deyəndə... Övladlıq, yəni, rəsmi belə bir şey yoxdur, sadəcə uşaqları çox istəyirəm, mən bütün vaxtımı onlarla keçirəm, yarış olmayan vaxtı. Mənlə yatırlar, mənlə durlar, mənlə gəzirlər, yəni mən onların yanında özümü xoşbəxt istəyirəm. 7 yaşı var xalam qızım, o demək olar ki, 1 yaşdan, nədir, 1 yaşdan bir yerdəyik, çox vaxtı gəl bizdə qalır. Mən o uşağı yuxuda görürəm, çıxıb uduram yarış, yəni o mənim talismanım kimidir. Hamı elə bilir ki, mənim qızımdır. Və hətta hər ikisi, o 7 yaşlı Hürü, xalam qızı, mənə mama deyir. Bu birisi, bacım qızı əvvəl təzə danışmağa başlayanda xala deyirdi, indi mənə o da mama deyir. Habibi, I love you, I need you, Habibi, do with me, not as well. 2013-cü ildən bütün yarışlarda yuxuda həmin xalam qızımı görürəm. Yəni, onu görəndə rahat oluram ki, mən ən azı çox yaxşı çıxış edəcəm və ən azı medal qazanacam. Bir çox yarışlarda da qalib oluram. Rəsul Çınayev estradada kimi dinləyir? Mən ancaq avar müziklərinə qulaq asıram, lezinkalara. Onlar mənə daha çox ruh verir. Sanki maşında, evdə, yəni məşq edərkən belə həmin müziklər dinləyirəm. Yadıma sam endurub oynayacam. Oynamaq naran? Hə, yaxşıdır, rəqs etməyə xoşlayıram. Neçə evlad istəyərdin? Nə qədər çox olsa, o qədər yaxşıdır. Yəni, çünki mən uşaqları çox istəyirəm. Artıq onları baxmağa xoş deyirəm. Bir çox dostlar deyib, hətta dayə deyirlər mənə uşaqlarım. O qədər onlarla aram yaxşıdır. Xanıma kömək etməyi sevən kişilərdən olacaqsan, yoxsa yox, xanım da öz eləsin, mənim işim deyil deyən kişilərdən mi? Kişi odur ki, öz ailəsinə diqqət və qayğısı ilə həmişə yanında olsun. Gecə 3-də qalxıb uşağa baxa bilərsən? Niyə baxmıram? Bacımla xalam uşağına, onlar mənə yatırlar. Hər gecə neçə dəfə durub üstünü örtürəm. Məsələn, onlar gedirlər rayona, onlar olmayan, təbii ki, həmişə yanımda olmurlar. Onlar olmayanda gecə oyanıram, artıq alışmışam ki, onlar üstünü örtüm, yəni boynundan ətrini iyiniyim də çox xoşlayıram. Övladını istəyərdin, idmançı olsun. İnanırsam, bu sualı özüm-özümə də verirəm, çünki hələ övladım olmamış, bilmirəm necə olacaq, çünki idman çox çətindir. Məncə, özü üçün idmanla məşğul olmağa qoyaram, professional olaraq inanmıram ki,
tam professional idmana koymuşam. Simic insansan, yoxsa hara gəldik bu xəstə? Baxır kimin üçün simicən, kimin üçün də mən pulu o qədər çətinliklərlə qazanıram, onun üçün də mən onu dəyəri lazım olan yerlərə xərcləyirəm. Əlbəttə ki, hər baxan istəyir ki, bunun pulu var, bizə vermir. Mənim olmayan vaxtı mənə heç kim vermirdi pulu. Mənim yaxın dayım vardı, dayım mənə kömək edib. Sonra mənim şəxsi məkçim mənə kömək edib ki, bu səviyyə çatmışam. Mən ailəm mənim yanımda olub. Qazandığım pul neçə yaşında olub? 16 yaşında Azərbaycan çempionu olmuşam mən. 100 manat premiya vermişdilər, 61 manat da maaş yazmışdılar mənə. O vaxt qazanmışam, 15 yaşında. Nəyə xərcləyirdin ilk qazandığın? Evdəkilərə hədiyələr alırdım. Bizim imkanımız yox idi. Ona görə də mən kənddə qalmalı idim. Ona görə də mənim məşqçimin də o vaxt imkanı yaxşı deyildi. Lakin burada Bakıda öz evində yer verdi, öz oğlu ilə qaldım orada. İsmail müəllim öz oğlundan ayırmırdı, yəni öz oğlu kimi çox istəyirdi. Daim orada qohumlarından az-az öz imkanı olmasa da az-az bütün qohumlarından yığıb ayda 100 dollar pul göndərdi. Bir il mənə o pul göndərdi. Məndə elə vaxtlar olur ki, yəni dayanacaq 2 dənə marşrut dəyişməli olanda peşkom gedirdim ki, ona ekonom edeyim. Sonra da Azərbaycan çempion olandan sonra dayım edim çox sağ ol. Ən çətin vaxtımda yanımda o iki insan yanımda oldu. Dayım bir də ki, İsmail müəllim. Sənə dəstək olmayan insan sonra sənin qapını çalıb bir şey istəyibmisən? O qədər olub. Necə qarşılamışsan? Bəzi hallar olub kömək eləmişəm, bəzi hallar olub ki, yəni etməmişəm. Çünki əlimdə olan bir şey olmuyor. Kinli insansan? Xeyr. Mən prinsipialam, amma ikinli deyiləm. Prinsipial olsunlar, iradəli olsunlar, güclü olsunlar. Yəni, bir çox insanlar çıxacaq ki, hansı ki, sənə öz yolundan geri çevirsinlər və yaxud da ki, sənə ruhdan salsınlar. Yəni, buna baxmasınlar, yalnız əziyyət çəksinlər. Təşəkkür edirəm, Rəsul. Bizi qırmadın, dəvətimizi qəbul etdin, müsahibə verdim. Çox sağ ol. Gəldiyin üçün təşəkkür edirik. Biz güləkçilər yıxırıq, qırmırıq. Yəni qırmadın, nə qırdın, nə yıxdın. Gəldiyin üçün bir daha təşəkkür edirik.